2017-ci il xor günüdür və artıq hər kəs bu gündən danışır. Kimisi düşərli olub olmayacağından, kimisi də xoruzun dalaşqan olmasından bəhs edir. Lakin ən maraqlı məqam həbsxanada xoruz ilinin necə qarşılanacağıdır. Axı xoruzun adı cinayət aləminin jargonunda o qədər də yaxşı səslənmir. Petux, rus dilində bu xoruz deməkdir. Amma cinayət aləmində xüsusilə Potsovet məkanındakı həbsxanalarda bu ifadə ən alçaldıcı söz olaraq qəbul olunur. Cinayət aləminin tədqiqatçısı Fima Giganis təxəllüsü ilə tanınan Aleksandr Sidorovun bu haqda fikirlərini təqdim edirəm. Qanuni oğrular xoruzu niyə sevmirlər? Sidorov deyir ki, keçi, yəni kazyol, həbsxanada mənfi qarşılanır. Xoruz isə ümumiyyətlə söyüş mənasındadır. Keçi ilə bağlı məsələ qismən aydındır. Bu, üfunətli heyvandır. Uzun boynuzları var və dustaqlar arasında həmişə biyabırçı bir şeyi ifadə edir. Əvvəllər pasiv homoseksualları keçi adlandırırdılar. Xüsusilə ötən əsrin 60-70-ci illərində belə idi. Bəs xoruz niyə mənfi qarşılanır? Axı bu quş növü folklorda müsbət obrazdır. Amma artıq uzun müddətdir həbsxanalarda pasiv homoseksualları bu quşun adı ilə çağırırlar. Yeri gəlmişkən bugün həbsxanalarda xoruz sözünün sinonimi var. Bu, pinçdir. Bu ifadə hələ 1943-cü ildə Igor Mikhailovun Aska poemasında işlənir. Cinayət jargonuna sözlər necə daxil olur? Sidorovun sözlərinə görə, həbsxana jargonu müəyyən dəyişikliklərə məruz qalmış unikal söz toplusudur. Sovet hakimiyyətinin gəlişi ilə həbsxanalar, ziyalılar, zabitlər, tacirlər, keşişlər, kəndlilər və s. bu kimi müxtəlif təbəqələrin insanları ilə doldu. Beləliklə, cinayət jargonuna cəmiyyətin hər təbəqəsindən sözlər daxil oldu. Məsələn, yüksüz vaqonları itələmək sözü mənasız boş danışmaqdır. Bu ifadəni həbsxanaya şaxtaçılar gətirib. Voluna, tapança, yəni voluna, yəni tapança deməkdir. Sözü kazaklardan gəlmədir. Cigan sözü yandırmaq, yanmaq, yaxud hiss etməklə bağlıdır. Cigan sözünü əvvəlcə ocaqçılara, araq çəkənlərə, ümumiyyətlə hisə batmışlara deyirdilər. Daha sonra bu söz qəddar insanlara, fırıldaqçılara, dələduzlara deyildi. Çar Rusiyasının cinayət aləmində ciganlara çox hörmət edirdilər. Adaqlı, müftə və talvar. Sidorov deyir ki, bəzən xarici sözlər də cinayət jargonuna daxil edilir. Misal üçün, müftə, yəni xalyava sözü Polşadan alınma sözdür. Müftə sözü burada çəkmənin boğazı mənasındadır. Fırıldaqçılar uzun boğaz çəkmələr geyinir və bazarlarda gəzişirdilər. Fırıldaqçının biri tacirin fikrini yayındırır, o biri isə oğurladığı malı çəkmənin boğazından içəri atırdı. Bu söz müasir jargonda pulsuz, hədiyyə mənasında işlənir. Digər alınma söz Freyer'dir. Almanca Freyer, adaqlı deməkdir. Çar Rusiyasında bu dələduzluq edənlərə aid edilirdi. İki cinayətkardan biri digərini tora salır, o biri isə iş üstündə tutulur. Bütün pullar alınır. Misal üçün, iki fahişədən biri zəngin cənaba yaxınlaşır. Digəri isə onları ən vacib məqamda yaxalayaraq qışqırmağa başlayır. Zəngin isə biabır olmamaq üçün bütün pulunu verib geri çəkilirdi. Bu söz xiçisnisi sözü ilə də qarışdırılıb. Bu, yəhudilərin xupa sözündən götürülüb. Mənası talvar deməkdir. Yahudilərdə toy zamanı bəy və gəlin o talvara baş çəkərlər. Zaman keçdikcə Freyer fahişəxanaların mötəbər ziyarətçilərinə deyilməyə başlandı. Amma ümumiyyətlə axmaqlara, bəxsizlərə bu söz aid edilirdi. SSR həbsxanalarında isə Freyer siyasi məhbuslara aid edildi. Təcrübəli cinayətkarlar onlara nifrət edərdilər. Lakin 1960-80-ci illərdə siyasi dustaqlara hörmət edilməyə başlandı. Onlara inamları və möhkəm olduqları üçün hörmət edilirdi.
Bu həm də cinayət aləmində antikommunist mövqeydən də irəli gəlirdi, deyə ekspert diqqətə çatdırır. Tac qoyma və dindirilmə nələr niyə dəyişdirildi? Tədqiqatçı vurgulayır ki, artıq oğru dünyasında tac qoyma ənənələri dəyişib. Vaxtı ilə tac qoyardılar və xat suyuna salardılar. Misal üçün, Ded Hasan Yezid'dir. Ona tac qoyarcaq xat suyuna da salıblar. İndi mübahisələrin düşməməsi üçün tac qoyma və xat suyuna salmanı ayırıblar. Hazırda sadəcə danışırlar. Filan insana bu məsələyə görə verildi. Hər şey sadələşib. Daha bir maraqlı məqam isə odur ki, qanuni oğru bütün suallara doğru cavab verməlidir. Hətta polisin dindirilməsi zamanı da, bu isə onun cinayəti faktiki etiraf etməsi deməkdir. Lakin indi bir qədər vəziyyət dəyişir, çünki bu ənənələr onların ziyanına işləyir. Belə bir vəziyyətdə nə etməlidir? Misal üçün, Şarko Maladoy tutulandan sonra ümumiyyətlə hüquq mühafizə orqanlarının əməkdaşları ilə ünsiyyət saxlamaqdan imtina etdi. Bəzi qanuni oğrular isə fərqli davranırlar. Misal üçün, onlar polisin sualına mən öz yanımdayam cavabını verirlər. Bu, oğruların yanında olmaq deməkdir. Bu söhbəti sadəcə anlamaq lazımdır. Rusiya cinayət aləminə yəhudi təsiri. Sidokov Rusiya cinayət jargonunun yəhudilərdən daha çox söz aldığını deyib. Bu, əsasən Odessa'da olan yəhudilərdən gələn sözlərdir. Rusiyada iki əsas oğru mərkəzi var idi. Yəhudi Rostovu və Odessa. Əslində, hər iki şəhər yəhudilərin oturaq həyat tərzi sürdüyü yerdir. Minsk və Kiyevə nisbətdə Rostovda yəhudilər daha çox yaşayırdı. Onların 60-70% oğru jargonundan istifadə edənlərdir. Lakin yəhudilərdən alınma sözlər qarışıqdır. Misal üçün, həbsxana kamerasında ayaq yoluna deyilən paraşa sözünün yəhudilərdən gəldiyi bildirilir. Əslində isə hər şey çox sadədir. 27 oktyabrda payızın cümə günü Pinti Paraşkova keçirilir. Həmin vaxt adətən yağışlar yağır və hər yer palçıq olur. Buna qısa olaraq paraşa deyirlər, yəni pinti çirkli mənasında. Həmsinin botat sözündə də yəhudi kökü axtarmaq tamamilə doğru olmaz. Keçmişdə inəyin buynuzuna zıngırov asardılar və buna botat, yəni guruldamaq, cingildəmək deyilərdi. Şərqdən alınma söz. Ekspertlər vurgulayır ki, cinayət jargonuna şərqdən gələn sözlər də daxil olub. Onlardan biri şumanatdır. Bunun kökü türklərin axtarmaq, silkələmək sözünə gəlib çıxır. Cinayət aləmində mənası qarət etmək deməkdir, deyə bildirilib. Əziz dostlar, əgər videomuzu bəyəndinizsə, onda kanala abunə olmalı, videonu like eləməyi və komment yazmanı unutmayın. Cinayətdən və cinayətkardan uzaq olmaq diləyi ilə öz-özə təşəkkür edin.